ömrüm. Bu bakışlarına ölürüm ömrüm. Üzülürsen üzülürüm, yaprak gibi dökülürüm ömrüm. Xoşbəxt olsun, oğul uşaqlı olsun. Basım bağrıma, kızım dua edim Tanrıma,
uzun ömür, ailə saadəti, dünyada nə naz nimət var, oğullu uşaqlı, xoşbəxt olmağını arzulayırıq. O bizim bircə balamız, rəyimiz, canımız, ciyarımız, ömrümüz, günümüz. Şirin arzu, şirin dile. Bir sinen
Xoşəlm sən ay qudam, ay qudam, ay qudam. Gərişinən çox şadam, ay qudam, ay qudam. Şad olmuşam bu axşam, ay qudam, ay qudam. Gərişin oldu bayram, ay qudam, ay qudam. Sən evim üzüm bəzəyisən, bəzəyisən, ay qudam. Bir budan bəzəyisən, özəyisən, ay qudam. Qudam, ay qudam, qəhliban qudam. Aziz adam, qudam ay qudam, ehriban qudam, əziz adam. Qohumluğun təməli sən, təməli sən ay qudam. Qohum kimi əbədi sən, əbədi sən ay qudam. Qohumluğun təməli sən, təməli sən ay qudam. Qohum kimi əbədi sən, əbədi sən ay qudam. Eşq olsun qudalara. Ay qudam, ay qudam, hər dəfə sən gələndə ay qudam, ay qudam. Qəlbim hərəkdən coşur, ay qudam, ay qudam. Sən qapıdan girəndə ay qudam, ay qudam. Qohum kimi əbədi sən, əbədi sən, ay qudam. Qohumluğun təməli sən, təməli sən, ay qudam. Qudam, ay qudam, əhli var qudam, mən əziz adam. Qudam, ay qudam, əhli var qudam. Qohumluğun təməli sən, təməli sən, ay qudam. Qohum kimi əbədi sən, əbədi sən, ay qudam. Qohum kimi əbədi sən, əbədi sən, ay qudam. Qohumluğun təməli sən, təməli sən, ay qudam. Vay, əsələs. Allah təvəkkə olsun. Nədi? Az da bir yerdən, az da var, az da var. Hər şeydən. Amin. Sağ olsunlar, sağ olsunlar. Sağ olun, can sağlık koşması lazım. Sağ olun. Ne hikayet dedin onu. Bugün hani gördüm çok şükür. Hoşbaht olsun, oğlu kız olsun. Karnasına, karnatasına yaş olsun, şirin olsun. Amin. Həmiş. Qızımıza dünyada ən xoşbəxtliyi arzulayıram. Əsas odur, yoldaşından şirin olsun, mehriban olsun, canları sağ olsun, qoşa qarısınlar, xoşbəxt olsun. Nə bilim, belə qaynənə, qaynata sözünə baxandan olsun, qaynənəsinə mehriban olsun, qaynənəsinə ana desin, qaynatasına ata desin, qaynına da qardaş desin. Xoşbəxtlik, şirin mehriban çalıq. Arzu ilə Şirvana yərəb. 4 dənə beləcə olsun, bax dördü də. Anasının gözəl qızı, hay gəlin. Babasının gökçə qızı, hay gəlin. Kazakistan yıldızı, hay gəlin, hay gəlin. Anasının gözəl qızı, hay gəlin. Babasının gökçə qızı, hay gəlin. Güzellərin yıldızı, hay gəlin, hay gəlin. Sen
değerli qonaqlar. Mənim gözəl xalqım. Hər birinizi xoş gördüm. Xoş görüşdük. Səfalar görüşdük. Nə gözəl ki görüşdük. Bir neçə aydır bir-birimizdən, toylarımızdan uzaq qalmışdıq. Amma bir gün bu gözəl ailədə toydu, gözəl gündü. Sizin hər birinizə gözəl istirahat arzulayıram. Gözəl gecə arzulayıram. Bir-birimizdən doymayaraq bu məclisi tərk edərik inşallah. Görüşümüz həmişə toylu, bisatlı günlərdə olsun. Bugün hamımız bilirik ki, çətin məqamdan çıxmağa çalışırıq və toylara can atırıq. Bütün subay balalarımızı Allah sevindirsin. Bu gözəl toy, büsat, bu gözəl təbəssüm heç birinizin üzünüzdən, ailənizdən əski olmasın. Mən hamınızı salamlayıram. Hələ toya biraz vaxt var inşallah. Mən istəyirəm ki, bu gözəl toyumuzda gözəl istirahat eləyək. Həzin mahnılar oxuyaq. Siz hələm belənə tərdim. Seyfətiniz eləm. Muzqan səsdən alçaq olacaq. Biz sizi, nə tərdim, səsdən çox da məşəddi eləcək qədər etməyəcəyik. Sizin hamımızın başınıza diyorum, ayrı-ayrılıqda hamımızı salamlayırıq ansambl adından, hər birimizin adımızdan. Gəliyə qadasını alım. Toydan gözəl nə var bu dünyada, ay Allah. Valer, sen sonra okuyarsan birazdan. Bir ricamız var, ailə adından, Şadırsar adından, çöldə olan maşınlarımızın hamısını Şadırevin bu yan tərəfini çəkək ki, orada çox gözə görünməyək. Küləyə əstik şey əsər, yarımın ətri gələrdi. Məni yıxdı sevgi dərdi, nə olar külək bir dəyə. Məni yıxdı sevgi dərdi, nə olar külək bir dəyə. Gələr ətri özü gəlmə, mənimlə göz gözə gəlmə. Gələr ətri özü gəlmə, mənimlə göz gözə gəlmə. Ona yolan eşqim ölmə, nə olar külək bir dəyə. Ona yolan eşqim ölmə, bu yaşdır deyil həmə. Kaş elə bir yer olaydı, orada yolmayaydı hiç kez. Bircə sevgilim olaydı, mən alırdım ondan əvvəl. Kaş elə bir yer olaydı, orada yolmayaydı hiç kez. Bircə sevgilim olaydı, mən alırdım ondan əvvəl.
o hardadır ben hardayım. Sevgilimden uzaktayım. Sanki bir bülen tenhayım. Sıkır beni sıkır gönfez. Çölde maşını elemeyek. Hamısı maşının bu yüze güzel yere çeker. O hardadır ben oğlum ben hardayım. Sevgilimden uzaktayım. Sanki bir bilen tenhayım. Sıkır beni sıkır gafet. Gelen etli yüzü gelmem. Benimle göz göze gelmez. Gelen etli yüzü gelmem. Benimle göz göze gelme. Ona olan eşkim ölme. Bu eşkdir değil hemen. Ey olan eşkim ölme. Bu eşkdir değil hemen. Kaş ele bir yer olaydı. Burada olmayaydı hiç gel. Birce sevgilim olaydı. Ben alırdım ondan efendim. Kaş ele bir yer olaydı. Orada olmayaydı hiç gel. Birce sevgilim olaydı. Ben alırdım ondan efendim. Dünyadır, dünya koca, koca koca dünyadır. Dünyadır, dünyadır, bilen bilir dünya nece dünyadır. Arkadaşlar. Benim balam bu dünyayla oynama. Sen cavansan dünya koca dünyadır. Düşman nedir dost evini dost yıkar. Bilen bilir dünya nice dünyadır. Düşman nedir dost evini dost yıkar. Bilen bilir dünya nice dünyadır. Ömre gülen ehtibar yok ezelden. Bir de dönüp yarpak olmaz ezelden. Deşeyin güzel ayla güzelden. Bilen bilir dünya nice dünyadır. Eşeğinden bize gül çiçek güzelden. Alayından bize güzelden dünyadır. Dünyadır, dünyadır. Bilen bilir dünya nice dünyadır. Dünyadır, dünyadır. Biz cavanız, dünya koca dünyadır. Bilir
Sakalı yaxın buyursun. Bir hamıya xoş gəldin eləsin. Ondan sonra inşallah bəyimizi, gəlimizi bu gözəl məclisimizə sizlərin alqışı ilə dəvət edəcək inşallah. Şərif ata. Nəysə Şərif ata deyir, qardaşlar, o qədər həyəcanlıyam deyir. Valla mənim əvəzmə səndir, fikir yoxdur. Sizin hər birinizi Şərifin ailəsində deyim, onun gözəl balasının bu gözəl gündə xoş gördük, səfalar görüşdük. Gəlin məclisimizi açıq elan edək. İnşallah musiqiçilərimiz də bir gözəl həzin musiqi göndərsinlər. Və bəyimizi, gəlimizi bu gözəl məclisimizə inşallah dəvət edək. Bəli, bəli. Sərvər, inşallah. Arzu xanımı, Şirvan bəyi bu gözəl məclisimizə dəvət edək. Buyursunlar. Радость, ты моя вся планета.
İbrahim. Sen bu güzel günü, böyle güzel anları kalbimize sokuyor be İlahi. Artık Arzu Hanım, Şirvan Bey adım adım bu güzel meclisimize dahil olurlar. Biz de neye hazırlaşacağız inşallah? 3 aydı, 4 aydı toy algışı görmemişik. Ay maşallah, maşallah, maşallah. Hoş geldiniz, hoş geldiniz. Bay, bay. Qabal xalqı biz belə mi alqışdırıq bəyəmdə? Hamımız ayaqda qarşılayar. Hamımız ayaqda qarşılayar. İlahi nə gözəl. Əl çalan əllər var olsun. Bütün subayvallara qismət olsun. Siz açılış elədiniz. Siz ən gözəl gün gördünüz. Ən gözəl anı bizə yaşatdınız. Bu anı yaşatdığınız üçün sizə Allah xoşbəxt eləsin. Yavaş yavaş adımlayınları. Bir də alqış edək. Düşmənin belisin sizi. Ən gözəl. Gel Allah sizi. Allah Allah, ne güzel gün. Sevenler kavuşur axı. Bəzənib her taraf, her yan sevenler kavuşur axı. Sizin simanızda bütün sevenler Allah xoşbəxt eləsin. Bütün nişanlı balalarımız Allah toy qismət eləsin. Və sonraki sözlərimizi ilerleyen dəqiqələrdə deyəcəyik əlbət ki. Ancaq istərdik bu məqamda gəlin balamızın qızıl ziynət əşyaları təqdim olunsun. Öbəyimiz üçün də olacaq inşallah. Buyurun, bu gözəl səhnəni yaşayaq. Gözəl, ver bunu. Sevin birbirinizi, birbirinizin elinizden bərk yapışın, bu hayat yolunda bir adımlayın. Maşallah, maşallah, maşallah. Allah korusun. Hoşbakt olun. Şimdi inşallah beyimiz için de hediye var. O da gelir. Onu takdim eder. Sonra tort kesti edecek. Bir dakika telesmen. Beyimiz geldiğimiz. Çünkü gəlin balamızın hədiyələri təqdim olundu. Arzu xanımın Şirvan bəyində hədiyəsi var. Onu da təqdim edək. Buyurunuz xanım, təqdim edin.
Maşallah. Beyimiz yaraşıklı. Gelinimiz güzel. Bekleri güzel olsun. Gelin böyle de. Bu hediyeni bir alkışlayak. Sonra inşallah kişe tort kesimler. Ne güzel, ne güzel, ne güzel, ne güzel. Seversiz birbirinizi. Daha bir hazin musiki gelir. %6.3 FM. Danger Us. Kalbimde sirkim kalsın. Bazı sözler vardır ki herkes açık deme yolmuş. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir defelik. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Olanları gel unutak bir defelik. İstersen kalbimden silim acıları, İstersen bahşedim sana dünyaları, İstersen ben de unudum varlığımı sana göre. Yeter ki o gamli gözler yine gülsün, ötüp geçen hoş günlerim yana düşsün. Ben de bakın gam kederi tez unudum sana göre. 106.3 FM. Olanlar kalbimde sirkime kalsın. Bazı sözler vardır ki herkese açık deme yolmur. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir defelik. Odur ki sen de soruşma, sebebini söylemem. Onsuz da söylesem artık hiç bunların manası yok. Gel bunları biz unutak bir defelik. İstersen kalbimden silim acıları, İstersen bahşedim sana dünyaları, İstersen ben de unudum varlığımı sana göre. Yeter ki o gamli gözler yine gülsün, ötüp geçen hoş günlerim yana düşsün. Ben de bakım gam kederi tez unudum sana göre. Dangerous. İstersen kalbimden silim acıları, İstersen bahşedim sana dünyaları, İstersen ben de unudum varlığımı. Saçladık. Nasıl? Şirin kesildi. Zile teşkilat takip oldu. Şimdi ise beyimizi geldiğimizde en güzel yere, en güzel megamı, en isterlikleri masa paylaşmaya davet edirik. Acıları, İstersen bahşedim sana dünyaları, İstersen ben de unudum varlığımı sana göre. 106.3 FM. Yeter ki o gamli gözler yine gülsün, ötüp geçen hoş günlerim yana düşsün. Ben de bakım gam kederi tez unudum sana göre.
Değerli məclis əhli, məclis başlamamışdan biraz sizlərlə həm söhbət olduq. Belə bir kəlam işlətdim ki, mart ayının 16-sından belə deyim, belə gözəl toy büsat bizdən uzaqlarda qalmışdı. Nə xoş ki, bu dünyanın bu çətin vaxtında hamının, belə deyim ki, əhvalının yaxşı olmayan vaxtında belə bir gözəl məclisi biz görə bildik. Əlbəttə ki, bu görmək üçün də əsas səbəbkarları bəy gəlindir. Və bu gözəl günü bizə yaşatmaq üçün bizə qol qanad olan, dəstək olan Sabirəm var. Sözün açığı mən belə deyim ki, mən də risk eləmirdim. Bapı Şadlıq evində gəlib toy üçün ansamblan bir yerdə. Amma hamımızın məsuliyyətimizi Sabirəm öz boynuna götürdü. Nə cərimə olunsa mənlikdir. Narahat olman, kaş elimizin, obamızın toyları başlasın. Bəli, bu da göz qarşısındadır. Mən ilk sağlığı içmək istəyirəm elə hər birimizin sağlığımıza, Qabal Cəmaatın sağlığına, Gürcüstanımızın sağlığına, Gürcüstanda yaşayan bütün xalqların sağlığı olsun. Və biz də o xalqın yanında, onlar da bizim yanımızda əl-ələ verib toyumuzu, büsatımızı belə qarşılamağa Ulu Tanrıdan rəva diləyirəm. Xalqımızın sağlığı olsun. Qabalın sağlığı olsun. Qabalın indən sonra başlayan bütün toy büsatının sağlığı olsun. Qabalı sevənlərin sağlığı olsun. Elə deyərim, ay namaz müəllim, sizə qurban. Bu bizim elimiz üçün çox lazım idi. Çox gözlədik. Həsrətlə gözlədik. Vaxt olub, valla damla-damla gözlədik. Amma bir gün toydu, büsatdı. Bizim xalqımıza yaraşan, xas olan nə varsa bir gün göründü. Mən sizdən hamınızdan rica edirəm. Əvvəllər var idi, sərhədlər açıq idi, Almatadan qonaqlarımız, qohumlarımız gəlirdi. Moskvadan qonaqlarımız gəlirdi, Türkiyədən gəlirdi. Maalesef bugün heç yerdən heç kimi qəbul edə bilmirik. Səbəb də hamımıza məlumdur. Amma gəlin bugün elə gözəl bir toy qeyd eləyək, elə bir gözəl oturaq duraq ki, obrisi toylara da örnək olsun ki, o günkü toy kimi kaş toylarımız olaydın. Sizin hər birinizi ayrı-ayrıq döfürəm, bağırıma basıram. Var olun. Balalarım, siz də xoşbəxt olun. Bugün biz sizin şəhərinizə yığılmışıq. Sizin bu gözəl nurunuza yığılmışıq. Allah sizi xoşbəxt eləsin. Biz azdan küçdən yaşamışıq, ancaq biz sizə görə yaşayırıq. Balalar üçün yaşayırıq, nəvələr üçün yaşayırıq. Mən Allahdan arzu eləm sizin sağ əlləriniz, bütün elimizdə, umabızda olan bütün subay balalara Allah nəsib eləsin. Yaracı heyəyə təqdim olunur. İlk badələrimiz əlbət ki, bəygəlin sağlığınadır. Gözəl ansambl, qadasını alım. Rasim qardaşım, Tamirlan, Elmar, Varol. Yas qardaşım da burada, Donacan qurban. O da inşallah mahnılar qeyd edəcək sizə qurban. Sərvər qardaşımın studiyası və gözəl balamız da bizlə həmkardır. Gözəl şəkillər çəkiləcək itibar tərəfdən və hər birimiz sizin xidmətinizdəyik. Bəy gəlin üçün gözəl mahnı gələcək. İstərdim ki, Rasim qardaşım da bir xeyir duasını versin. Təbii ki, mən də hər kəs salamlayıram. Axşamınız xeyir olsun deyirəm. Görüş yerləriniz mübarək olsun. Allah bəyimiz gəlimiz xoşbaxt eləsin. İnşallah bundan sonra toylar düzülər. Hər gün toy-toya qarşı Allah qoysa. Amin. İndi biz bəy gəlin üçün bir gözəl mahnı oxuyaq. Belə bir mahnı oxuyur, toy-toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Həmişə elimizdə toy olsun. Toy toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Toy toy, həmişə toy olsun. Həmişə elimizdə toy olsun. Ayrılsın həmişə elimizdə toy olsun. Amin.
Qəlbinizdə sevgi dolu Səadət bir eşkin yolu Paklığını sudan durur Bu toy gününüz mübarək Qəlbinizdə sevgi dolu Səadət bir ömrün yolu Paklığına sudan durur Bu toy gününüz mübarək Biriniz gün biriniz ay Fəslərdə baharda yay Şəniyə bir bütün saray Bu toy gününüz mübarək Biriniz gün biriniz ay Fəslərdə baharda yay Vüsala yetir cəmalı Bu toy gününüz mübarək Bu toy gününüz mübarək Toy toy Həmişə toy olsun Toy toy Həmişə toy olsun Toy toy Həmişə toy olsun Həmişə elimizdə toy olsun Toy toy Həmişə toy olsun Toy toy Həmişə toy olsun Toy toy Həmişə toy olsun Həmişə elimizdə toy olsun Ay sərvər, həmişə elimizdə toy olsun Amin olsun, Allah mübarək eləsin Amin, amin Mən elimin qədəsini alım Qabal deyilə məmləkətin qədəsini alım Müqəddəs eldi Toy bir saatdır hər anı Sevirəm el obamı Kör olsun unudanı Ana yurdum qabalı Toy bir saatdır hər anı Sevirəm el obamı Kör olsun unudanı Ana yurdum qabalı Canım mənim ana yurdum qabalı Biraz da alqışlarımız güclü elə Toy bir saatdır hər anı Sevirəm el obamı Kör olsun unudanı Ana yurdum qabalı Canım mənim ana yurdum qabalı Eşk olsun qabalımıza da, toy vüsatlı günlərimizə də. Var olasınız, var olasınız. Valla sözün açığı, ürəyimdən elə keçdi. O toy, toy, toy olsun. Onu da özümüz bu məqamda oxuduq ki, həmiş elimizdə toy olsun. Birdən ürəyim elə düşdü. 3-4 aydı valla qabal mansını. Bugün balalar dünya gələndən, ərsə gələndən, atalar, analar min düşünür, Min daşınır Ki belə ki Ən gözəli, ən gözəli Elədikləri arzu Ballarının toy günü görməkdir Bin var olsun Şərif ata Nə demək lazımdır Mən Bəyimizin atası Xalam oğlu Şirxanı da təbrik edirəm Raya xanım, Rayana Gözünüz aydın olsun Elnura, gözünüz aydın olsun. Nə demək lazımdır? Nə oğul ayırmaq olmaz, nə qızı. Çünki ikisi də bizimdir, bir can parçasıdır. Deyir, balalarım. Bəlalarım. Siz bilirsiniz nə etdiniz. Cavan idim. Siz gəldiniz, məni ata etdiniz. Balalarım, belalarım Gecə günüz dən yığıram Hər ikinizə tən yığıram Biri arzunun, biri şirvanın Hər ikinizə tən yığıram Anam nə deyir? Anam deyir, bala Sən əldən düşmüsən Heç özünə baxmırsan Hey balaların haqda düşünürsən Bu balamın, bu nəvəmin Onu fikirəşən, onu arzu dilə elən
atalar anaları var olsun. Biz həmişə gələcək nəsil evlatlarımız üçün düşünək. Mən çox rica edirəm atalar analar yaxınlaşsınlar. Və Şirxan da mənim xalam oğlu sözünü açan var mı məndən soruşur ki, Şirxan bəs nə vaxt toy elir? Dünən zəng eləmiş dedim xal oğlu. Danışarıq. Narahat olma. Sən nə vaxt desən biz də sənin yanındayıq. Mənim xalam oğlun nə tədim? Qadasını alım. Sən nə desən olacaq. Bugünkü toy kimi sizin ailədə də inşallah toy olacaq. O gün də Allah qismət eləsin və xahiş edirəm. Qız atanası, bəy atanası yavaş-yavaş o mübarək əllərinizi, qollarınızı çırmalayın və bala toyunda sizmək borcunuz var. Arzularınızı bildirəndən sonra. Çox xahiş edirəm. Yaxın gələrdiniz bu gözəl gündə. Sevgili balalar üçün xeyir dualarınızı edin. Ondan sonra inşallah, inşallah gözəl mahnılar, rəqslər siz üçün olacaq. Şərif ata, Rayana, yaxın gəlin. Şirxan Xaloğlu, Elnurə xanım, Elnurə bacım, yaxın gəlin. Nə gözəl gün. Bəli, mən elə onu demək istəyirdim ki, Şərif də, Şirxan da arzu eləmişlər balalarımızın toyunda huskuşara bir nəvər verək. O da qismətiniz oldu, Allah var eləsin. Şərif, təbrik edirəm Raya xanım, təbrik edirəm Xaloğlu, təbrik edirəm. Elnurə, yaxın gəlin. Bugün ündə olan arzularınızın ən gözəllə çatırsınız. O zirvədə olan arzularınıza çatırsınız. Allah ballarınızı xoşbəxt eləsin. Valla iki tərəf də mənimdir. Ona görə bugün biraz coşkulu danışıram. Sizə qurban. Və gözünüz aydın olsun. Buyurun ballarınız üçün bir xeyir dua. Əlbəttə ki, Şərif, bugün sizin ailədədir. Bir neçə gündən sonra da Şirxanın da ailəsində bu gözəl toy qurulacaq. Ondan sonra sizin bizim olmayacaq. Hamımız bir ailəyik. Buyurun. Sağ ol Fərman. Xoşbəxt olsunlar da. Sağ ol, xaloğlu. Allah xoşbəxt eləsin. Oğul uşaqlı olsunlar. Xoşbəxt olsunlar. 35 ildir mən bu günü gözləyirəm. Neçə ildir? 35 ildir. Bu günü gözləyirəm. Qaynəsi sözündən bahamdan olsun, yaxşı olsun, ağıllı olsun, kəmallı olsun, oğlu uşaqlı olsun. Allah xoşbəxt eləsin, oğlu qızda olsunlar. Deməli, el adətinə görə bəyənəsinin qızınəsinə hədiyəsi var. Nə gözəl, nə gözəl. Qardaş, sizin sağ əliniz də mənim başıma olsun. İndi nişanlı bala var evdə, hamı məndən soruşur, ay Fərman, nə olacaq toylarımız? Əlbət ki, tək öz balamın dərdini çəkmirəm. Elin obam, bütün balalar mənim balamdır, subaylar mənim balamdır. İnşallah, inşallah, sabahdan danışarıq, söhbət eləyirik, görək nə olacaq? Hamı da siz necə sevinirsiniz, bütün xalqımızı Allah sevinirsin. İndi bu xeyir duadan sonra bir dənə qalıb qol götürüb oynamaq. Əlbət ki, Rayhan xanım deyir, ana deyir, 35 ildir mən bu günü gözləyirdim. Bax gün nə qədər gözəl oynayacaq, nə qədər gözəl şənlənəcək və qohum qardaş nə qədər burada şadlıq yaradacaq. İndi biz hazırıq mı? Hay sizin qadanızı alın. Nə durmuşsan ayana, oyna bala toyunda, oyna oyna ayana, oyna bala toyunda. Nə durmuşsan ayana, oyna bala toyunda, oyna oyna ayata, oyna bala toyunda. Gel Allah sizi var eləsin. Bir barış balanın yarı bir barış balanın.
güzel, ne güzel. Kol kaldırın, oynayan ellerinizi Allah çok görmesin. Yine geldi toy ayları, geldi geldi toy ayları. Bülbül gülemez eyleye, bülbül gülemez eyleye. Sevirem sözü demeye, sevirem sözü demeye. Bay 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 bay. Dodak dilemez eyleye, dil dodakamaz eyleye. Zalım kızımaz eyleye. Hoş gelmişsen ay gudam, ay gudam, ay gudam. Gel işin oldu bayram, ay gudam, ay gudam. Hoş gelmişsen ay gudam, ay gudam, ay gudam. Gel işin oldu bayram, ay gudam, ay gudam. Senin yüzün bezeysen, bezeysen ay gudam. Kohumluğun temelisen, temelisen ay gudam. Gudam, ay gudam, mehriban gudam. En aziz gudam, gudam, ay gudam. Mehriban kuda, en aziz kuda. Ulu Tanrı'nın adına açılan ellerimi severek ölümüzü size verdik, size severek ölümüzü size verdik, size verdik. Kövreldim bana, bana getirin. Amin, amin, İlahim, amin. Can, can, can. Allah yine beyimiz gelimizi hoşbaxt eləsin. Değerli atalar, analar, dübara gözünüz aydın olsun. Necə ki bugün sevinə sevinə dediniz, güldüz, xeyir dua elədiniz. İnşallah gələn il bu vədələrdə ailənizdən bir nəvə səsi, körpə səs gəlsin. Onda da belə bir gözəl toy, büsat sizlər üçün nəsib olmuş olsun. Biz də gələk sizlərin sevincinizə şərik olaq. Var olasınız, var olasınız. Yenə də sizlərə gözəl istirahat arzuluyuruq. Keçid alaq növbəti sağlığımıza. Vallahi bugün
Burada her şey güzeldi, her şey yüksek seviyede hizmet var. Allah canını sağ eylesin. Ne güzel cavanlarımız var. Sizlere kurban cavanlar. Ben isterdim bu meqamda gelin balamızın hem de beyimizin aksakalları, ağbirçekleri var, neneler, babalar. Ben her birine uzun ömür, can sağlığı arz edirəm. Elbette ki bugün bayağı oxuduk ki, hamı bilir, dünya belə dünyadır. Gəlimli, gedimli dünyadır. Bugün aksakallardan, ağbirçeklerden sıramızda olmayanlar var. Allah yerlerini cennet eləsin. İstərdik ki, Bəşir babanın yeri cennet olsun. Allah qulu babasının yeri cennet olsun. Belə desək, indi mən Dilan babası desəm, çox adam bilməyəcək Dilan babası kimdir. Qaram buradadır, Qaramın, Qara babanın Allah canını sağ eləsin, var olsun. Və üzrlü səbəbdən burada olmayan babalar da var. Sayat babası üzrlü səbəbdən iştirak eləmir. İkram babasını Allah şəfa versin, nə demək lazımdır? Mamet babası, var olasınız. Bayaq dedik ki, üzrlü səbəbdən burada iştirak eləyə bilməyən babalara salamımızı göndəririk. Dünyasını dəyişənlərin Allah yerini cənnət eləsin. Nə demək lazımdır? Burada aqsaqqallarımız var, mən görürəm. Siz də o siyahadasınız, siz də nənə baba siyahasındasınız. Var olasınız. Ad-bad çəkməsək də bilirik ki, sağlıq babalar sağlığıdır. Ürəyindən, qəlbindən o baba hissi keçirən insanları vay qadasını alıb, bakaram gəlir, Allah var eləsin. Maşallah, maşallah, hələ gözəllikdir. Nənələrdən Qudrat nənə, mən burada baxıram, buradadır, qadasını alım. Elə sənin simanda nənəm, bütün nənələrin qadasını alım, bütün anaların əlindən öpürəm. Sizin qədrinizi bilmək lazım. Var olun, yaxın gələrdiniz, yavaş yavaş, nə imkanınız var, yaxın gəlin. Qaram, gözünüz aydın olsun. Bugün nəvə toy görürsünüz. Günə gül olsun, nəticə, kötücə toy görəsiniz inşallah. Sevil bacım burada deyil mi? Əlbəttə ki, əlbəttə ki. Səriyə nənəsi, ay Səriyə nənə, Allah siz var eləsin. Güllü nənə, var olasınız. Yasəmən nənəsi, var olasınız. Zeynəb nənəsini Allah qəni-qəni rəhmət eləsin. Sizə qurban, sizin varlığınızdır biz yaşadan. Sizin xeyir duanızla biz yaşayırıq. Hər səbəx sizin xeyir dualarınızdır bizi günüz axşama salamat saxlayan. Var olasınız. Sizlərə qurban, sizin simanızda bütün nənələrin, babaların qarşısında baş əyirəm. Mən çox rica edirəm, ürəyindən bir təpər olub, kim bəyimizə, gəlimizə özünü nənə, baba hesab edirsə də, bax qaram görsəm, cavan oğlan da qadasını alın, gəldi özün çatdırdı. Siz də gəlin, kənarda qalmayaq bu sağlıqdan. Barlasınız qaram, sizin xeyirdanız yaşlayı ilk öncə. Mən hazırlayıram ki, yaxşı olsun, sözə bağından olsun, üzağlı görkəsin ata-anasına. Mən arzuluyuram ki, mənim balam nə Muraz deyib ona çatsın. Mənim balam oğul uşaqlı olsun. Allahdan ondan razıyam ki, mən balamın bu gününü gördüm. Sana qurban olum. Ay, mən sana qurban olum. Nə gözəl nənələr, maşallah, maşallah. Xoşbəxt olsunlar, oğul uşaqlı olsunlar. Xoşbəxt olsun, yarayanlardan olsun. Mənim bacım niyə qıraqdadır? Vay, sənə qurban olun, səni sevməyən olsun, ölərəm elə. Mamam yadigarı. Allah xoşbəxt eləsin, oğullu qızda olsun. Gözül keçdi, ömürləri olsa da, qoy belə xoşbəxt günləri olsun, toyda, düğündə olsun. Ay, əvlara qurban olun, Musafiyevlər, Nuşurlar, şirin dili xalqına var şey. Allah məhər babasını da rəhmət eləsin. Mən sizdən çox rica edirəm, kim ürəyindən bu sağlıqda, nənə baba sağlığı, ürəyindən təpər varsa da, özünü, bax bu insanların yanında görmək istəyirsə də, yaxın gəlsinlər, ən azından rəqsimizə qoşulsunlar. Göndərin, görün bir gözəl mahnı. Gəlin, gəlin sizə qurban. We'll be right back.
qədən səni dərdilər Dərib yerə sərdilər Xoş bu qızın halına Xoş bu qızın halına Sənin nəbənə verdilər Aynadan güzəl aynadan Abaldadan baldadan Aynadan aynadan Ay bu toyda Bir görüşdü dərdimizin çarası Bir bana baksana eyvallah ki Yandırıp yakır sana göyü donda Ay kız ay kız ay kız ay kız ay eyvallah ki Ha göyü donda ki Ay kadar alım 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 adetim alım Maşallah, ay canım benim Koydun sen kadar bizi birbirimizden uzaklayın Ay kadar sevinç Türkiye'den zen gelir Tebrik edin, tek gözyaşlarımız koydan utarım olsun Sağ olun, Karam, Allah ömür versin Neneler, Allah ömür versin Türkiye'den Sevinç bacım canlı yayıma koşulur Tebrik edir Ölen bizi ayrı sağ ol da bacım. Siz orada biz burada. İnşallah yakşı olacak. Yollar açılar. Biz de oraya geliriz. Siz de gelersiniz. Öbürsü toylarda, nöbet toylarda görüşer inşallah. Ne demek lazımdı? Her birimizin elimiz uzanıklı kalıp gürbette olanlar için. Onlar el oba için, kohumlar için. Allah her bir kesin işini avan eylesin. Her bir kesin canını sağ salamat eylesin. Çetin vəziyyət yaşayırıq, söhbət yoxdur. Bizim köməyimiz Allah olsun. Qoy elimizdə obamızda həmişə toylu büsatlı günlər və istəkli günlər olsun. Təbii ki, nənələr, babalar onlara qurban, gözəl xeyir dualar elədilər. Burada olmayanlar da var, üzrlü səbəbdən onlara da salamlarımızı göndərdik. Çox sağ olsunlar. Hə, istərdik bu məqamda. Nə gözəl sevinən qardaş bacılar var, onlara qurban olun, subaylar var.